Hər birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. O ki deyirdiniz ki, şəxsi ev bütün yaşayış obyektlərinə yaxın, gördüyünüz kimi həyətyanı sahəsinə 3 avtomobil rahat şəkildə daxil olan, hər iki tərəfə çardaq yığılıb gördüyünüz kimi, həyətdə sanitar qovşağı, moykası və yaxud da 24 saat kamera sistemindən təchiz olunmuş gördüyünüz bu şəxsi evimizin təqdimatındayım. Dəyərli izləyicilərimiz, illərin evdə oturmuş evdir. 4 dövrümə evin hər tərəfinə fırlanmaq olur. Çardağın altında belə bir stol da var. Yerdən kürsünün özünə şahid olursunuz. Evin bir tərəfini göstərəcəm sizə. Bax, çox getməsin. Baxın, evin arxasına, yanına keçmək, 4 dövrəmə fırlanmaq olur. Demək olar ki, bütün otaqlarda kondisioner quraşdırılıb. Evdə yalnız göstərəcəm irəliləyəndə qonaq otağında müəyyən əşyalar var ki, onlar götürüləcək. Digər bütün əşyalar evdə qalır. Bura bağlıdır, göstərmir. Bax, evin bu hissədə yan tərəfidir. Sadəcə ev sahibi qapı düzəltdirib ki, bura. Əlavə artıq şəkildə əşyaları yerləşdirib. Belə bir zirzəmisi var. Hörmətli izləyicilərimiz, təqdimat malının qüsurumuz varsa üzürlü sayın. Həyətyanı sahəsini görürsünüz. Geniş həyətyanı sahəsi var. Ətraf hamısı şəxsi böyük evlərdir. Gördüyünüz kimi ağlaylı evlərdir. Birbaşa kompleksin yaxınlığında məktəb, bağça, lise, idman zalı, bir sözlə də yaşamaq üçün lazım olan bütün yaşayış obyektlərdən zəngin olan ərazidir. Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş Bağçalı evlər yaşayış kompleksinin tam yaxınlığında. Yəni kompleksə yaxın evlərdə bilirsiniz də bütün şərait, qapısınacan asfalt. Bir sözlə çox gözəl, həqiqətən də layiqli evdir. Almağa dəyər, şəxsi ev istəyənlər buyurub əlaqə saxlasın. Evin istəqdimatına keçirəm, hörmətli izləyicilərimiz. Hazırda dəhlizdəyəm, bölgü dəhliz vasitəsilə aparıb ikinci mərtəbəyə qalxan pilləkənlər meşə materialından istifadə olunub bahalısındandır. Bölgü dəhliz vasitəsilə aparıb sanitar qovşağı, hamam otağı atdelini yerləşir. Burada hamam otağıdır, tam təchizat. Onun işlər cütdaşdan inşa olunub mərtəbəsi monolit beton. Əsl şəxsi ev istəyirsinizsə, bəli, həmən şəxsi evin təqdimatındayıq. Qonaq otağının genişliyinə baxın, hörmətli izləyicilərimiz. Çox geniş qonaq otağı var. Qonaq otağında evdə ümumilikdə götürüləcək əşyalar qonaq otağını görürsünüz. Bu divan, stol, stul olur. Digər qalan əşyalar isə hər birisi evdə qalır. Heç birisi götürülmür. Televizordur, paltar yandır, soyuducudur, kondisionerlərdir, hamısı evdə qalır. 3 pəncərəsi var ki, 3 də həyətyanı sahəsinə baxır və evin geniş mətbəxini göstərir. Geniş mətbəxi var, dəyərli izləyicilər, stol rahat şəkildə yerləşdirilib, paltar yan, soyuducu, televizor və bahalı membran mətbəxdən istifadə olunub. Üst üstəsi mərmərdir, pəncərəsi həyətyanı sahəsinə baxır, pəncərələr dəmir barmaqlardan mühafizə olunub. Geniş kvadrata malikdir, hörmətli izləyicilərimiz ev. 3 sotda inşa olunub, əsl şəxsi ev istəyənlər buyurub əlaqə saxlayıb, gəlib yaxından tanış olsunlar. İkinci mərtəbənin təqdimatına keçirəm. Təbii ki, burada da bölgü dəhliz vasitəsilə aparılıb. Eyvana çıxış hissəsi buradan da hörmətli izləyicilərimiz. İkinci mərtəbənin sanitar qovşağı. Belə bir sanitar qovşaq və 3 yataq otağı yerləşir. Bura yataq otağından birincisi. Bu hissədə digər yataq otağı yerləşir. Bir daha ünvanı xatırladıram. Abşeron rayonu Masazır qəsəbəsi Qurtuluş Bağçalı evlər yaşayış kompleksinin tam yaxınlığında bütün yaşayış obyektlərdən mövcud olan bu ərazidə ətrafda hamısı şəxsi böyük evlərdir. Əlaqə nömrəmiz 051 635 1797 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Start və qiymət olaraq 230 min manata təklif olunur. Real müştərilərdən qiymət də təbii ki, razılaşmaq da olacaq.